Zaqatalanın Cimcimağ kəndinə geniş zolaqlı internet xətti çəkilib. Bu, kənd sakinlərinin xüsusilə tədrislərini internet səbəbindən qonşu məktəblərdə davam etdirən şagirdlərin ürəyincə olub. Onların bu sarıdan üzləşdikləri çətinliklər aradan qaldırılıb. Bacımla nimxaqda danışıram. Bacım mənə deyir ki, hardan danışırsan? Mən deyirəm ki, Cimcimağdan danışır. Deyir ki, Cimcimağdan interneti var. Deyirəm, niyə yoxdur? Zaqatalanın Ucqar dağ yaşayış məntəqələrindən olan Cimcimağ kəndində sakinlər artıq günün istənilən saatında internetdən rahat istifadə edə bilirlər. Züleyxa Əliyeva kimi digər kənd sakinləri də həm rayonda, həm də xaricdə yaşayan doğmaları ilə canlı bağlantı yaradıb hal-əhval tuturlar. Deyirlər, artıq bunun üçün dağa daşa düşməyə ehtiyac qalmayıb. Artıq bir aya yaxındır kəndə geniş zonaqlı internet xətti çəkilib. Bu müddətdə 30 mənzil internetlə təmin olunub və bu istiqamətdə işlər davam etdirilir. Öyrəndik ki, kənddə hava xətti ilə siqnalların alınması üçün dağların zirvəsində 2 həftəyə yaxın araşdırma aparılıb. Siqnallar alındıqdan sonra müəyyən edilən yüksəklik istiqamətində dəmir dirəklər bastırılıb. Ərazinin reliefi nəzərə alınaraq bu işdə Aztelekom əməkdaşlarına kənd sakinləri də köməklik göstərib. Kəndimizdə artıq internet əlaqəsi yarandı. Əlbəttə ki, burada kənd cəmaatının da böyük bir fədakarlığı oldu. Bax elə o stansiya haradasa 1500 metr yüksəklikdə olan bir dağ zirvəsində quraşdırıldı. Kənd peyk avadanlıqları vasitəsilə rabitə xidməti göstərilirdi ki, bu da hava şəraiti kəskin dəyişdikdə müəyyən çətinliklər yaradırdı. Aztelekom MMC tərəfindən Cimcimağ kəndində müasir tipli ERRX avadanlıqları quraşdırılarak əhaliyə geniş zonaqlı internet xidmətlərinin verilməsi və dayanıqlı rabitə xidmətlərinin göstərilməsi təmin olunmuşdur. Bu vaxta kimi kənd məktəbi internetlə təmin olunmadığından bəzi şagirdlər tədrislərini qonşu məktəblərdə davam etdirirdilər. Artıq bu çətinlik də geridə qalacaq. Hazırda son sənədləşmə işləri görülür və qarşıdakı günlərdə kənd orta məktəbi də internetlə təmin ediləcək. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, ITV Xəbər, Zaqatala.